Mən hara gedirəm bu yaz axşamı? Bu qara baxtımın bəyaz axşamı, bu torpaqdan keçib, bu daşdan keçib, bu yetim bacıdan, qardaşdan keçib, bir dəli könüllə hara gedirəm? Əlim yox, əlilin əlimdən tutun, zulüm yox, dağların dalında batın. Daha layla çalsan ovunmam anam, daha kötəhləsən ağlamam atam. Yola bax, o başı hörülüb daşla, bu daşlı yollarda bu dəli başla. Vuran əli yalın, ayağı yalın, düşüb arxasınca bu son sualın, bir dəli könüllü hara gedirəm? Dünyanın sonunda əcəl var ikən, əcəldə bir günlük macal var ikən, belə yağar ikən başıma daşlar, belə yandırarkən gözümü yaşlar, ruhumu çalırkən canıb yerləri, boğluma qalırkən oğuz elləri, içim başdan başa dolu səbirkən, özüm ayaq üstə gəzən qəbirkən, səbrimi götürüb hara gedirəm? Qəbrimi götürüb hara gedirəm? Yarımçıq işlərin kimə qalası? Səssiz vuruşların kimə qalası? Oy, kimə qalası? Kimə qalası? Balama məndən bir kümə qalası? Balama məndən bir kümə qalası? Onun da daşını mən hörməmişəm, onun da xımını mən görməmişəm. Hoydu, zalım olma, hoydu ilahi, amandır, varsan sən mənə macal ver. Mənə macal ver ki, bir divar hörüm, bir ocaq qalayım cavan yaşında, bir nağıl danışım ocaq başında. Ağamalı Sadiq Həmidə, Allah rəhmət eləsin.